Ama yaxşı qalıb Nadir ha 50 Elə maşallah sən də pis görürsən. Deyəsən ad günü gizlədirsən. Təzyiqim qalxır oynayır. Az danışın məndən. Ölürəm. Ayaqsa zorla veriliş aparıram. Bütün gün təzyiqlə oradan əziz oynayıram. Biləsiniz bu günləri o qədər pis özünü hiss eləyir ki, deyirəm sən zaur nə olub bir dəfədir belə görürəm. Deyir başım ağrı yaşlılığı nə əlavə. Yaş yox, şey havada şey var, xəbərim var. Hə, sən də mənim anam kimi yeməyini yer şəkəri qalxır, sonra atır havanın üstünə. Havada var. Düz deyir. Magnet şua var, elə deyirlər. Vallahi bu gün. Ya yəqin ondan da təzyiq sabah belə olacaq. Havada bir metro həssas insanlar var. Özünü qoru. Biz həssas insanlarıq. Bəli, nə bilirlər ya. Siz də yoxdur həssaslı, qəlbiniz daşdır, daş, qaya. Dəmir parçası. Sumka deyinə dərmanla gəzirəm, deyən görüm, deyirəm çəp göz. Sonra haran ağrıyır? De. Her yerim. Yata bilirsem gecə. Salamat yeri yoxdur. Gecə yuxu yata bilirsem mi? Hiç inanırsınız hələ bir bu harasıdır? Bu çəp gözlüyü hələ heç nədir?